Seferin Ailesi başladı. Bana 41 lazım. Bunu 37 lazım, ben ne soruştursam? Ha, hadi bak. Şimdi 41. Hatta 41, mende de 41'di de. Ha, mende de 41'di. Ama ben 37 giyinirəm. Ha, bak, özellikle bak, rahat bak. Fikir ver, bak. Bak, bak, bak. Bu düzen sen rahat yerin. Ölürsən ki. Hardan ölürəm? Ölüm zaten eləmirəm. Özü de, ben sana bir söz deyim. Bu, antistres bir vasitədir. Soruş necə? Bak, işte seni incidirlər, düzdür. Sıxışdırırlar, sıxışdırırlar. Sonra eve gelirsen, evde de arva sen, sıxışdırır, sıxışdırır. Bir taraftan da ayakkabısa, ayakkabı sıxır. Sen gelirsen, oturursan böyle kresloya. O ki ayakkabı çıxardır sana. Oha! Bütün o stres ki var ha. Hamısı adamdan eləyib gedir. Başa düşürsən. Böyle bir şeydi. Gel giyin, sen can giyin. Gel. Oh. Giyin. Ne deyin? Bence rajok getirirsen giyin. Ne? Rajok? Ha, rajoku ne inirsen sen? Ha, barmak. Barmak. Benim Ahmet'te amca barmak lazımdı. Barmağı ne inirsen? Barmak da böyle, bir daha böyle. Azıcan ayak, hop. Güzeldi. Bizim dede babalarımız azıq vaxtları var idi. O vaxtları beyim. Sen necə fikirləşirsən? Onlar deyirlər ki, 41 razmer yoksa 37 razmer. Adı ne var idi? Giyinirdilərdi ayakkabıları da. Özellikle parmağı da tırıp giydi. O vaxtda ayakkabı var idi ki. Əlgərəz, indi dulaq az. Gəl belə edək. Sən onda onu giy. Mən də bir dənə oraya türkün məsəli parmaq. Gəl. Sağ. Sal! Sal! Öldü mü baş oxuyur? Heç de olmaz, senden narahat olma. Yan hala ikincisi de kal. Yok, yok, sen böyle evde giyin, xayiş eləm sana. Ürəyimi sıxma. Özüm əlim, biraz onu yağış deyən kimi düzələcək. Ha, sen narahat olma. Yağış deyən kimi düzəlir də belə şeylər. Nə var? Smartla təmizlədim. Oldu təzə ayaqqabı. 20 manat qabağam. Geyim baxım görüm də nə ayaqqabımız var. Səfər. Ha. Oh! O kardeş, sen dəhşətsən, sen daha oldun mənim daimi müştərim ki. Ləzzət edir də mənim daimi müştərilərdən. Hani, ne kadar keçib, üstündən 3-4 gün keçib, sen təzə gəlmirsən ki, təzə ayakkabı alasam. Ölürəm də sənin üçün. Qəllət eləyirəm bir də səndən ayakkabı alarım. Niyə? Mən evdə də ayakkabıdan gəzirəm, çıxmır ayağımdan, yatanda da bununla yatırım. Sən Avropalaşmışsan da, görmürsən Avropada hamı ayakkabı ilə gəzirir. Nə, mədəniyyət! Bəs demiş dünyalı şeyimdə ayağımda boşalacaq bu. Mən çinmişəm ya bundan. Kimmisən? Açılmadı. Hayır, yoxdur, açılmadı. Saunaya da belə gedmişəm. Evdə arvat şübhələndir ki, ya bu saunaya niyə gedir? Necə mən ona başa salım ki, mən saunaya ayaqqabını çıxarmağa görə gedirəm. Para da verdin, ha? Para da vermişəm, xeyir. Çıxmır? Çıxmır. Mənim elə... Belə keyfiyyətli ayakkabım olmayıb. Saxlı görə, çıxar da ayakkabını ayağımdan. Çıxar. Çıxardım. Çıxardım da. Sən neynəm? Belə bir nəfəs al belə. Dərindən belə. Televizə görmürsən, ha? Gəldi, gəldi, gəldi. Babamın başı görsən. Ne dedi, köpüklü sudur ki? Köpüklü vanla kabul edemiştim de. Ne? Dedin gelmişsin ki, təzə ayakkabı alasan, ha? Mende yaxşı variantlar var indi. Təzə yaxşı ayakkabılar. Mesela şöyle dedik, bir dakika. İstemiyorum təzə ayakkabı. Sen naskilerimi deyiş, təzə naskı vermem. Ne bu suçmadım, sen indi bir tane naskıya göre gelmişsin bura. He, deyiş naskımı gedirim. Peki təzə ayakkabı? Pulun var. Yok, yok, yok. Ben pulum var.
Pulun olsaydı buranı hoş gelerdin. Küm küm ayakkabı dükkanına giderdin de. Sen de böyle eləyik. Sen köyünə ayakkabıları getir, lap köyünə. Hə. Hələ, tullanmamısan ki hələ? Yox, tullanmamış. Tullanmamısan? Getir, mən onları smartla təmizləyim. Olsun gül kimi təzə ayakkabı. Qoy desinlər ki, ayda bir dəfə ayakkabı alan oğlansan sən. Hə? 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 Ağla baxın. Bəs nə?